Bunu... Niye kim? Düşün? Kime diyeliyim? Neve sahip senin, nene sen. Bir utanmadan de görürüm kimdi. Oğlum, öbürsü oğlumun rəfiqəsi. Gəlin namizədiniz. Aaa, bu da bir ilk oldu. Diyan, diyan, diyan. Gəlinə baxın, gör qaynanın nə hədiyə eləyir. Var yani. Artık hədəmsən. Dostluq edirlər də. Yox, sən nə edirsən ondan da alıcı, onlar bu. Mən oğlum nə deyir, onu deyirəm. Tamam, yox, razısan qıza. Hə, çox. Gördün, necədir? Sarışındı, qaraşındı. Böyle Barbie kuklaları var ya, onlar oxşuyor. Ha, sarışın. Yox, kimlərdəndir? Yəni, tam bu camiyanın adamlarından. O köhnə suallardan biri kimlərdən? Yox, əsalətli bir ailənin balasıdır. Çünki hədiyəyə görə soruşuram, ha, ucuz hədiyə verməyib, soruşuram görəm. Nə işlə məşğuldur, neçə yaş var? Astaca mənə denən, narahat olma, heç kim işləyir. Mən birdən alınmaz, cəmatın qızı. Yox, adını demirim mi ki denə? Neçə yaş var? Özü baxar, görər, utanaram sonra. Yox, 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 yox. Yəni ki, bu onun hədiyəsidir. Analar, analar, baxıb, dua eləyəcək ki... Bir denə onu deyim ki, Londondan özü gətirib. Gəlinə bax, gəlinə. Əlini də qoymayıb belinə, qızılı verib qaynanaya. Deməli, yaxşı, həziyyət çanta ilə bərabər hesablaysaq, bunu tək gəldiyinə görə 1000 manat hesablayaq. Yox, daha baxa. Çox olar. Daha çox olar. Bir 3000 civarında olar. Markası bəllidir. Çantasız gəli bax, ona görəm. Çanta ilə gətirib verib. Bəni biz indi birinə gəli baxa bura. 3000, 1500 manatda bunu hesab. Demək, 3000. Gəlin indidən 3000-li qaynanaya hədiyə verirsə, gör bunun cəhizin olacaq, gəlin. Yaxşı başlamışsan. Maşallah desən. Yaxşı başlamışsan. Maşallah, maşallah. Sən Allah, nə işlə məşğuldur? Oxuyur məktəbi yoxsa? Əsalətli bir ailənin qızıdır, dedi. Üzürlü say. Deməyəcəksən. Yaxşı. Desəm hamı biləcək çünki. İnşallah. Ha, oxuyur yoxsa işləyir on dənə? Rəqsin. Yox, ay, ayısı. Mən himcim məndə yoxdur. Ömür boyu deyir ki, mən himcim bilməyəm. Yəni, çox böyük, imkanlı, çox zəngin bir ailənin qızıdır. Davam eləyir. Zəngini o yana qoyu, çox əsalətli, mərifətli. Tamam. Onda hə olanda, elçilik edəndə bizə deyəcəksən mi? Elçilikdə hamı biləcəkdə, bir şirin çay içəndə paylaşıram da, onsuz. Bizə deyəm, biz ilk efirdə deyək. Hə. İnşallah. Görərik, sizin paylaşımınızdan qabaqda biz onu verərik, ola bilər. Amma ki, indidən belə bahalı hədiyə ilə gələn bir gəlinin qabağına durmaq da çətindir. Nazirə xanım, bir qaynana kimi onun bir qızılları getməlidir, bir xonçası getməlidir ki, gəl görəsin. İndi deyim, boynunuzdaki qızıldır mı, yoxsa aksesuardır? Yox, boynumdakı, qolumdakı, qulağımdakı hamısı Cəmil abinin hədiyəsidir, bijuteriya satır. 500? 300? Yox, məncə yox, elə hərəsi 50 manat filan olar. Elə bildim, 52 min deyəcəksiniz. 50, 50, 150, bu da 50, 200 manat. Sırqanız da bərabər. Sırqam ucuzdur, nəmi, 5-10 manat. Onu hesablamayaq. Ayaqqabınız? Bir dənə ayaqqabını özüm almışam, 250 manata. Yaxşı ki, orada bir pul xərcləmişsiniz, 250 manata. Ümit, hesabladınız, 250 manata ayaqqablarına hesabladıq Nazilə xanımın. Nazilə xanım, bax, gəlin buradan belə bir, hətta məncə bunu bundan sonra gələn məşhurlarımızın geyim rubrikasında hər kəs edək. Tamaşaçılarımız zəng eləsin, misal üçün sizin bir şeirinizi desin. Üzərinizdəki hər hansı bir əşyanı mı hədiyə eləyin? Verərəm. 4960 manat pul xərcləyib Nazilə Səfərli, daha doğrusu xərcləkdirib. Xərcləkdirib. Özə kimə kimə ən böyük xərcdə gəlinlə. Bəli, hədiyələr nə gəlir? Namizət gəlir. Doğum günüm hədiyəsidir bu mənim. 414, 04... 0106. 0106, mənim yaddaşım yoxdur. 0106 nömrəsindən zəng edin. Nazilə Səfərlinin bir şeirini, bir kuplet belə desəz, bir bənd belə desəz, Nazilə Səfərli üzərindəki, bəlkə üzərinizə ola bir özünüzlə bir əşyanız varsa, onu bir tamaşaçımıza hədiyələrsiniz. Mənim bir hədiyəm, maşında bir aksesuarım var, onu bağışlayaram. Aksesuar. Yəni, ayaqqabım var. Ayaqqabım, hansısa bir əşyasını verə bilər. Təzə bir şey verərəm, təzə. Əziz tamaşaçılar, Nazilə Səfərli bir ayaqqabısını təzədir təbii ki. Biz özümüz də baxacaq, üstündə olmalıdır. Aşağıda yazılır 055-414-0106 nömrəsindən zəng gelirsiniz. Nazilə Səfərlinin bir bənd şeirini deyirsiniz və hədiyə qazanırsınız.